Yani niye değişilir? Sebebi var ki değişilir. Kimisi incidir, ona göre çıkardılar. Rüşvet alır. Konkret rüşvet. Xüsusi dəllal qrupları var idi. Harada yığışırdılar, harada toplaşırdılar. Xəstəxananın elə özündə bunların rüşvətə qurşanmağı, haqsızlıq, xalqı incitmək və onları bu yerə gətirib çıxardıb. Xəbər verdiyimiz kimi baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin keçirdiyi əməliyyatla Masallı rayon mərkəzi xəstəxanasının baş həkimi Eşqin Əliyev saxlanılıb. Eşqin Əliyev son 2 ildə Masallı xəstəxanasının baş həkimi vəzifəsindən kənarlaşdırılan sayca 3-cü şəxsdir. Baku TV əməkdaşları rayonda sorğu keçirərək sakinlərin məsələyə münasibətini öyrəniblər. Son vaxt bu Eşqin Əliyevdir də, səhv eləmirəmsə, hərəkətləri artıq bütün rayona bəlli idi. Bütün rayon bilirdi ki, uzun illərdir Masalda bu pensiyalarla bağlı çox kütləvi saxtakarlıqlar olur. Pensiya məsələsi elə hala gəlmişdi ki, necə deyirlər, nə dala, nə qabağa gedə bilmirdilər. Çünki burada bir nəfərin yox, onlarla insanın əməllərindən gedirdi. Xüsusi dəllal qrupları var idi. Harada yığışırdılar, harada toplaşırdılar, xəstəxananın elə özündə mən aptekdir, çayxanadır, onun yuxarısında eləşirdilər. Onların içərisində hətta yüksək vəzifələr də vardı ki, gəlirdilər onlar, elə bil ki, bu məsələləri safsürü eləyirdilər. Mənfi haldır əlbəttə rayon əhalisinin öz haqqını tələb etməsinə bir dövlət orqanlarından verilən müsbət nəticədir. Mən özüm də bağırsaq keçirilməməzliyinə 2 dəfə aparıcı olmuşam, hal-hazırda əziyyət çəkirəm. Bir qısım trombofilitdir. Bütün sənədlərim qaydasında olmana baxmayaraq, dəfələrlə müraciət eləməmə baxmayaraq, mənim sənədlərim köçmür, qardaş. Gündə elə sənədləri hazırlayırsan, yaxınlaşanda deyirlər, bunu tutdular, apardılar, bu düz işləmədi. Yaxınlaşsan, adam içəri bıraxmırlar, talpa yaranıb, özləri istədiklər sənədləri vururlar, gedir. Özüm xəstədən nəfəs ala bilmirəm. Bir yandan ürəyimdə problem var, 2010-cu ildən ürək xəstəsiyəm. Amma müraciət eləməmə baxmayaraq, heç kim adam yerinə qoymur. Sonradan gələn o da onun vəziyyətində olur. Bilmirik dərdimizi kimə deyək, nəyə deyək. Yeni gələn bunların yerini tutan vəzifəli şəxslər gərək bunlardan ibrət götürsün. Bunlardan dərs alsınlar. Görsünlər ki, məndən qabaqdakılar nə günə düşdülər. Eşqin Əliyevin dekabrın 10-da oğluna dəbdəbəli kiçik toy məclisi etdiyi bildirilir. Bu zalda haradasa 600-650 nəfər adam tutur. Yəni, çox kütləvi bir tədbir olub və demək olar ki, zalda da boş yer olmayıb. Və bu da böyük səs-küyə səbəb olub ki, belə indiki vaxtda bu cür təmtəraqlı toy məclisi, özdə kiçik toy məclisi, yəni çoxlu qıcıq yaratmışdır. Qeyd edək ki, 2021-ci ilin yanvar ayında xəstəxananın əvvəlki baş həkimi Cəlil Nəzərov 675 min manat mənimsəməkdə ittiham olunaraq həbs edilib. O, bu ilin 15 noyabr tarixində səhhəti ilə əlaqədar azadlığa buraxılıb. Cəlil Nəzərovdan sonra baş həkim təyin edilən Rasim Əzizovun da adı qalmaqallı xəbərlərdən yan ötmədi. Marketlərdən birində uğurluq etməsini iddia edən görüntülər yayıldıqdan sonra o 2021-ci ilin noyabrında işdən çıxarılıb. Daha sonra bu vəzifə və təyin olunan Eşqin Əliyevin də aqibəti göz önündədir. Onu da bildirək ki, ötən gün saxlanılan Eşqin Əliyev barəsində artıq Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb və məhkəmənin qərarına əsasən həbs qəti imkan tədbiri seçilib. Hazırda iş üzrə istintaq və əməliyyat axtarış tədbirləri davam etdirilir.